Gənc Mədəniyyət İşçilərinin Koordinasiya Kreativ Qrupunun toplantısı keçirilib. Sumqayıt Şəhər Tarix Müzeyində təşkil edilən tədbirdə bu şəhərdən eləcə də Abşeron, Şuşa, Qubadlı və Zəngilan rayonundan olan gənc mədəniyyət işçiləri iştirak edib. Tədbiri giriş sözü ilə açan Sumqayıt Şəhər Mədəniyyət və Turizm İdarəsinin rəisi Mehman Şikirov tariximizin, zəngin mədəniyyətimizin təbliğinin indiki dövrdə prioritet məsələ olduğunu diqqətə çatdırıb. O, Prezident İlham Əliyevin, Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın bu istiqamətdəki fəaliyyətindən ətraflı bəhs edib. Mehman Şikirov kreativ gənclərlə görüşdən məmnunluğunu bildirib, onların fikir və təkliflərinin əhəmiyyətini vurğulayıb. Paytaxtdan bölgələrə və bölgələrdən paytaxta təşəbbüsünün mədəniyyətimizin təbliğində əhəmiyyətini qeyd edən natiq bu cür təşəbbüslərin daim dəstəklənəcəyini diqqətə çatdırıb. Qeyd olunub ki, hər bir kitabxana sistemində turizm informasiya mərkəzinin yaradılması, təhsil ocaqlarında mədəniyyət günlərinin keçirilməsi, mədəniyyət işçilərinin, xüsusən gənclərin informasiya kommunikasiya texnologiyalarını dərindən öyrənmələri vacibdir. Azərbaycan mədəniyyətinin təbliğində erməni yalanlarına dərhal və tutarlı cavab verilməsində gənc mədəniyyət işçilərinin də üzərinə mühüm vəzifələr düşür. Toplantıda Mədəniyyətşünaslıq üzrə Elmi Metodik Mərkəzin direktoru Asif Usubəliyev çıxış edərək, gənc mədəniyyət işçilərinin koordinasiya kreativ qrupunun məqsədi və əsas fəaliyyət istiqamətləri, prioritet hədəfləri barədə ətraflı məlumat verib. Digər çıxış edənlər də bildirdilər ki, paytaxtda və regionlarda çalışan gənc mədəniyyət işçiləri qrupu hər şeydən əvvəl Azərbaycan mədəniyyətinin təbliğində mədəniyyət müəssisələrinin fəaliyyətinin canlandırılmasında, qarşılıqlı əlaqələrin möhkəmləndirilməsində mühüm rol oynayacaq. Gültəkin Əliyeva, Şəmistan Fikrətli, Kamil Quliyev, Dünya TV.